Millət Sosial Müdafiə Fondunun büdcəsinin müzakirələrində millət vəkilləri pensiyaçıların bankomatlar qarşısında uzun növbələr yaratdığını bildirərək bu problemin həllini istəyiblər. Fondun sədri Elman Mehdiyev bildirib ki, problemin əsas həll yolu pensiyaçıların kartlarından nağdsız şəkildə istifadəyə vərdiş etmələridir. Bununla bağlı da qurum müxtəlif layihələr həyata keçirir. Eyni zamanda bankomatların sayı da artırılacaq. Banklarla bərabər davam elətdiririk. Yenə deyirəm, bu il 300 əlavə bankomat almışıq, qururuq, amma monitoring nəticələri göstərir ki, bu da problemi tam həll eləmir. Bankomat bir ay ərzində 200 gün istifadə olunur, 27 gün boş dayanır. Təbii ki, burada bankın xərcləri də yaranır.